Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə Televiziyasının efirində. Tip xəbərlərinin vaxtıdır. Dünyada və ölkəmizdə baş verən ən son səhiyyə yeniliklərini bizimlə izləyin. Studiyada isə sizinlə mənəm, Günel Xəzəl. Kimin saçı buruqdur, düz saç istəyir, kimin də saçı düzdür, tam əksinə istəyir ki, saçları buruq-buruq olsun. Eyni məsələ gözlərlə də bağlıdır. Kimin gözü qaradır, istəyir gözləri açıq. Ala rəngli olsun, mavi rəngli olsun və tamamilə tərsinə. Bəs bu əməliyyat nəticəsində gözlərin rəngini dəyişməyin ziyanları nədir? Ümumiyyətlə, həkimlər buna icazə verirlərmi? Hər axşam 20:00-da canlı yayımlanan canlı həkim qəbulu verilişində bu sualın cavabını cərrah-oftalmoloq Leyda Kazımova verib. Baxaq görək doktor nə deyir? Gözlərin lazer müdaxiləsi ilə rəng dəyişməsi əməliyyatı hazırda dünyada populyardır. Bir çox həkimlərin etirazına baxmayaraq, lazer istehsalçılarının güclü PR işləri nəticəsində insanlar bu əməliyyata cəlb olunur. Səhiyyə Televiziyasında yayımlanan canlı həkim qəbulu verilişində cərrah-oftalmoloq Leyda Kazımova tamaşaçının bu yöndə sualını cavablandırıb. Həkim bildirib ki, sağlam gözə sahib olmaq istəyənlər bu əməliyyatı qətiyyən etməməlidirlər. Kimsə bu yeni rəngli gözlərlə qarşılamaq istəyirsə, heç məsləhət görmürük. Qara gözləriniz qalsın, amma görən gözləriniz olsun. Saçlarımız yaşlaşdıqca atrofiya olunur, ağarır. Pigmentini itirir, rəngini itirir. Elə də quzeyli qışanı atrofiya eləsək, rəngi açılır. Melanin tərkibindəki melanin məhv olur və rəngi açılır. Amma quzeyli qışa özü məhv olmuş olur. Ölür. Doktor bu əməliyyatın hansı üsulla icra edildiyini də izah eləyib. İnyeksiya da edə bilərlər, maddə də vurub yerləşdirə bilərlər. Hətta onun atrofiyasını təşkil etmək üçün xüsusi bir əməliyyat zamanı mexanizmlər var. Mən o pasientə bunu etməyə məsləhət görməzdim. Xatırladaq ki, canlı həkim qəbulu verilişi hər axşam 20:00-da Səhiyyə Televiziyasında canlı olaraq yayımlanır. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinin xidmətlər zərfinə günü-gündən tibbi xidmətlərin sayı artırılır və bu dəfə çox bahalı olan əməliyyatın pulsuz keçirilməsi ilə bağlı xəbərimiz var. Briefing keçirilib və bu briefingdə hər həkimlər, həm də pasientlər həmin əməliyyatın nə qədər uğurlu keçməyindən danışıblar. Gəlin birlikdə STV Xəbərin hazırladığı sujeti izləyək. Təbib tabeliyində fəaliyyət göstərən yeni klinikada icbari tibbi sığortanın xidmətlər zərfi çərçivəsində mürəkkəb əməliyyatlardan hesab edilən qarın aorta damarının anevrizmasının qapalı yolla təmiri, endovaskulyar stent graft yerləşdirilməsi əməliyyatı icra olunub. Belə ki, tibb müəssisəsində qarın aortasının anevrizması şikayəti ilə müraciət edən 4 xəstənin əməliyyatı icra olunub. Keçdiyimiz bu iki gün ərzində, arxada qoyduğumuz iki gün ərzində xəstəxanamızda çox böyük uğurlu əməliyyatlar icra olundu. Üst-üstə 4 xəstə üzərində. Qlobal səhiyyədə bugün istər robotik cərrahi olsun, istər süni intellektdən istifadə olaraq icra olunan xəstə dəyərləndirilməli olsun və yaxud da az invaziv müdaxilələrlə görülən işlər olsun. Qlobal səhiyyədə çox önəmli bir paya sahibdir bu işlər və biz də ilk dəfə olaraq yeni klinikada 4 xəstədə heç bir kəsik aparılmadan şah damar dediyimiz aorta əməliyyatlarını icra etdik. Bilirsiniz, əvvəllər bu əməliyyatlar çox bahalı bir əməliyyatlardır. Azərbaycanda özəllərdə icra olunurdu, 35-40 min manat civarında, bəzən də xaricə gedirdilər, xaricdə daha bahalı idi, 35-40 min, bəzən 50 min dollar icra olunurdu bu əməliyyatlar. Artıq arxada qoyduğumuz 2 gün müddətində 4 xəstə, 2 günə 4 xəstə üzərində vətəndaş tərəfinə heç bir ödəniş olmadan, icbari sığortadan faydalanaraq bu əməliyyatları biz icra etdik, tamamən ödənişsiz olaraq. Və gələcək planda da bütün bu xəstələri artıq yeni klinikada etməyi planlaşdırırıq. Əməliyyat invaziv radioloqlar uzman doktor Ağakişi Yahyayev, uzman doktor Nicat Alışıb və ürək damar cərrahı uzman doktor Ərizamin Yusifli tərəfindən xəstənin qarın boşluğu açmadan bud nahiyəsinin qasıq hissəsindən balaca kəsiklə süni damar yerləşdirməklə həyata keçirilib. Anevrizma dediyimiz nahiyə qapalı yolla bağlanılır. Mənim həmkarım Nicat doktor daha detaylı danışacaq bu mövzuda. Bağlanılır və xəstə bu xəstəlikdən qurtulmuş olur. Düşünürəm ki, dövlət müəssisələrində və Barat doktorun da bildirdiyi kimi
ödənişsiz bir şəkildə böyük bir əməliyyatın icra olunması Azərbaycan səhiyyəsi Azərbaycan səhiyyəsinin uğuru nöqteyi nəzərindən kifayət qədər geniş addım olaraq qəbul edilə bilər. Abdominal aorta anevrizmaları da digər anevrizmalar kimi, yəni bədəndə mövcud olan damarlarda, damar divarındakı balonlaşmalardır. Bunlar qarın daxilində, döş qəfəsində və beyində ən çox sıx rastladığımız xəstəliklərdir. Və bu xəstəliklərin müalicəsi əvvəllər cərrahi olduğunu bilirdik. Ancaq bugünkü günlərdə artıq invaziv radiologiyanın, yəni dünyada bu dəqiqə ən sürətli inkişaf edən tibb sahəsidir invaziv radiologiya, ən innovativ tibb sahəsidir. Və ən populyar tip sahələrindən biridir. Bu sahənin ölkəmizdə inkişafına verilən dəstək bizim üçün çox təqdirə şayandır və mövcud xəstəliyin də müalicəsində invaziv radiologiya artıq bu xəstələrə açıq cərrahiyyəsiz beyin anevrizmalarından qarın anevrizmalarına qədər bütün damar balonlaşmalarında invaziv radioloji müalicələr artıq dünyada qəbul edilib və birincili müalicələrdən biri olaraq sayılır. Məlumat üçün bildirək ki, qarın aortasının anevrizması qarın damarlarının genişlənməsidir. Bu xəstəlik inkişafa meyillidir. Diametri il ərzində orta hesabla 10% arta bilər. Təbib milli və müasir səhiyyə brendi olaraq Azərbaycan səhiyyəsində uğurla göstərdiyi işlərlə, uğurlarla atdığı imzalarla tarixə düşür Azərbaycan səhiyyəsində. Və təbii ki, bizim hədəflərimiz çoxdur və siz əgər yadınızadırsa, il sonu həm icbari tibbi sığortanın, həm təbibin hesabatlarında da siz müşahidə etdiniz ki, bir çox işlər görünür, bir çox xəstəxanalar təkrar yenidən qurulur və texniki bazası, kadr islahatları aparılır və artıq il təhvil verilmədən siz bu günləri görülən işlərin, necə deyərlər, artıq biz bəhrələrin görmüş oluruq. Bu əməliyyatlarda iştirak edən pasiyentlər də brifingə canlı olaraq qoşulub. Bu icra olunan birinci əməliyyatımızdır. Öz bölgəni kimi, bir yaxınlar kimi baxdılar isə. Aorta damarını incidirdi çox neçə vaxt mənə. Əvvəliyyat elədiyim, elə bəhələdi, yaxşıdır. Bir tip, icbari tip bir sorusaya da. Tam öz təşəkkürüm gedir, hamısı. Vergi Gömrük İdarəsindən tibb işçilərinə və tibb sahəsində çalışanlara xoş xəbər var. Gəlin birlikdə izləyək görək bizi nə ilə sevindiriblər. Biznesin vergi yükünün azaldılması və sahibkarlıq fəaliyyətinin təşviqi istiqamətində mühüm dəyişikliklərdən biri tibb müəssisələri üzrə vergi güzəştinin tətbiqi ilə bağlıdır. Səhiyyə sahəsi üzrə əməliyyatların şəffaflaşdırılması və vergi yükünün optimallaşdırılması məqsədi ilə tibb müəssisələrinə və özəl tibbi praktika ilə məşğul olan şəxslərə ƏDV üzrə güzəştlər verilib. Dövlət vergi xidmətindən verilən məlumata görə səhiyyə müəssisələrinin və özəl tibbi praktika ilə məşğul olan fiziki şəxslərin hesabat dövrü ərzində əhaliyə göstərilən tibbi xidmətlər üzrə nağdsız qaydada post terminal vasitəsilə aparılan ödəmələr əsasında formalaşan dövriyyənin 50%-nin 2024-cü il yanvarın 1-dən 3 il müddətinə vergi tutulan ümumi dövriyyədən çıxarılması nəzərdə tutulur. Eyni zamanda dövlət büdcəsinə hesablanarkən ƏDV məbləğinin azaldılmasından əldə edilən gəlirlər gəlir və mənfəət vergisindən azad olunub. Tibb müəssisələri üzrə əhəmiyyətli vergi güzəşti nəzərdə tutan bu dəyişiklik həmin sektorda şəffaflaşmanın artırılmasına, eləcə də nağdsız ödənişlərin stimullaşdırılmasına müsbət təsir edəcək. Təəssüflər olsun ki, təyyarələrdə həkim olmur və hansısa bir səhhətimizlə bağlı problem olanda dua edirik ki, kabində kimsə həkim olsun. Amma bu xanımı təyyarədə infarkt vurub və bəxtindən, o gözəl bəxtindən düz 15 həkim, özü də ürək həkimi həmin təyyarədə eyni reislə uçublar. Səbəb isə konfidensiya olub. Bu maraqlı əhvalatı izləyək və görək xanımın səhhəti sonda necə olub. Təyyarədə uçuş zamanı xəstələnsəniz, ən yaxşı halda sərnişinlər arasında həkimin olmasına ümid edə bilərsiniz. Dorothy Fletcher Manchesterdan Florida'ya səyahət zamanı infarkt keçirəndə məlum olub ki, kardiologlar cəmiyyətinin həkim heyəti məhz həmin reisdədilər. Uçuş bələdçinin tibbi yardım çağırışına 15 mütəxəssis eyni anda təcili reaksiya verib. Mütəxəssislər xanımın vəziyyətinə müdaxilə edib, nəticədə Liverpool'dan olan 67 yaşlı xanım Fletcher'a kömək ediblər. Onlar vena daxili damcıları tətbiq edib
və həyati təhlükəsi olan epizodu idarə etmək üçün bortdakı tibbi dəstən məharətlə istifadə ediblər. Uçuşun istiqaməti Şimali Karolinaya dəyişdirilib və xanım Fletcher reanimasiya şöbəsinə çatdırılıb. Çində keçirilən bir marafonda 3 saatlıq yol boyu siqaret çəkən insan bütün dünyada məşhurlaşıb və hamı indi ondan danışır. Və bir çox gənclər ona baxıb eyni şeyi etməyə çalışırlar. Nəticədə həkimlər çox qəzəblənib və qaça-qaça siqaret çəkməyin ziyanlarından danışıb. Özündən müsahibə alanda da deyib ki, bilirsiniz, mən əslində siqaret çəkmirəm, ancaq qaçandan qaçana. Marafon zamanı siqaret çəkən Çinli həkimlərin qəzəbinə səbəb olub. Çin sakini marafon zamanı siqaret çəkdiyi üçün sosial şəbəkələrdə məşhurlaşıb. Onu təqlid etməyə çalışan gənc bloqerlərin sayı çoxluğu həkimləri qəzəbləndirib. Qaçan zaman siqaret çəkmək 3 dəfə daha zərərlidir deyə mütəxəssislər gəncləri və məşhurlaşan qaçış üzrə idmançının pərəstişkarlarını xəbərdar edib. Çinli marafonçunun 50 yaşı var və bu onun ilk yarışı deyil. Görünür çinlilər uzun məsafələrə qaçmağa o qədər öyrəşiblər ki, yarış zamanı siqaret çəkmək onlarda problem yaratmır. Qaçışçı məşhurlaşdıqdan sonra marafon təşkilatçıları öz nəticələrini bölüşüblər. 3 saat ərzində 42 kilometr qaçan minlərlə iştirakçı arasında o 515-ci yeri tutub. Ən maraqlısı isə odur ki, bu yarışçı qaçmayanda siqaret çəkmir. Dünyada və ölkəmizdə baş verən ən son tibb yeniliklərini, ən maraqlı səhiyyə xəbərlərini STV Xəbərdə izləyin. Sizinlə studiyada mən edim Günel İbadova. Bütün şərhlərinizi çox diqqətlə oxuyuram. TikTok, Instagram, YouTube və Facebookda paylaşdığımız xəbərlərə biganə qalmayın. Çünki sizin geri dönüşləriniz bizim həvəs yerimizdir. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.